yerli xəbərlərimizi sizə təqdim edək. Badamdar sürüşmə zonasında gərginlik qalmaqdadır. Mütəxəssisin rəyi əsasında sürüşmə zonasına aid olan ərazinin yuxarı hissəsində əlavə 5 quyunun qazılması prosesi də davam edir. Xüsusi quyuların qazılmasında məqsəd torpağın altında olan suyun çıxarılmasıdır. Proses tam başa çatdıqdan sonra həmin ərazidə xüsusi cihazlar quraşdırılacaq və bununla da torpağın məruz qaldığı təzyiqin dərəcəsi müəyyən ediləcək. Eyni zamanda ərazi boyu terraslar salınması və ağacların əkilməsi üçün sahələrdə müəyyənləşdiriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən yaradılan qərargahdan bildirilib ki, sürüşmə massivində olan çatların nisbi artımı müşahidə olunduğundan ərazinin geoloji planını hələ ki hazırlamaq mümkün deyil. Ümumi prosesin dinamikasında gərginlik qalmaqdadır. Ərazidə baş verən sürüşmə prosesini qiymətləndirmək, onun parametrini daha dəqiqləşdirmək üçün baş vermə səbəblərinin aydınlaşdırılması məqsədi ilə ərazidə dəqiq mühəndisi geoloji araşdırmaları tələb olunur. Stabilləşmə olduqdan sonra ərazidə mühəndisi geoloji araşdırmalar aparılacaqdır, nəzərdə tutulubdur. Qabaqlayıcı tədbirlərin görülməsi üçün təkliflər paketi hazırlanmalıdır. Bunun üçün də ərazidə mühəndisi geoloji araşdırmalar aparılmalıdır.